Bugün Beyləqan rayonunda Gənclər Mərkəzi açılır. Bu münasibətlə sizi ürəkdən təbrik edirəm. Çox gözəl mərkəzdir və qısa müddət ərzində tikilmişdir. İl yarım ərzində bütün şərait var. Gənclərin burada səmərəli şəkildə asudə vaxtlarını keçirilməsi üçün bütün imkanlar var. Son vaxtlar ölkəmizin müxtəlif bölgələrində gənclər mərkəzləri tikilir. Bu məni çox sevindirir, çünki bizim gənclər siyasətimiz çox dəqiqdir, çox effektivdir və gözəl nəticələr verir. Və vəzifə qoyulubdur ki, hər bir şəhərdə müasir gənclər mərkəzi tikilsin ki, burada gənclər həm istirahat etsinlər, həm öz biliklərini artırsınlar və bir-biri ilə əlaqədə olsunlar. Bildiyiniz kimi, əvvəlki dövrdə olimpiya mərkəzlərinin tikintisi ilə biz ciddi məşğul idik. Bugün də bu proses davam edir və fürsətdən istifadə edərək demək istəyirəm ki, Beyləqan rayonunda da müasir olimpiya idman mərkəzinin tikintisi nəzərdə tutulur. Bax, burada bu dəqiqə Gənclər və İdman Nazirliyinə göstəriş verirəm ki, layihəni hazırlasınlar və tezliklə tikintiyə başlasınlar. Yer də seçilibdir və hesab edirəm ki, tezliklə biz gözəl idman mərkəzini də yaradacaq. Və gənclər mərkəzlərinin yaradılması da gənclər siyasətinin tərkib hissəsidir. Bizim gənclərimiz həm fiziki cəhətdən sağlam olmalıdırlar, eyni zamanda bilikli, savadlı olmalıdırlar. Və deyə bilərəm ki, olimpiya mərkəzlərinin yaradılması nəticəsində bugün Azərbaycanda nəinki peşəkar idman sürətlə inkişaf edir, eyni zamanda gənclər, yeniyetmələr idmana böyük maraq göstərirlər və gözəl nəticələr əldə edirlər. Azərbaycan bugün idman dövləti kimi dünya miqyasında tanınır. Son olimpiya oyunlarında böyük qələbə qazanmışıq, 10 medal qazanmışıq və komanda hesabında 30-cu yerə layiq görülmüşük. Və əlbəttə ki, gənc idmançılarımızın hazırlanması işində bölgələrdə fəaliyyət göstərən olimpiya mərkəzləri xüsusi yer tutur. Və onu da qeyd etməliyəm ki, dünən Çində yeniyetmələrin olimpiya oyunları başa çatdı və bizim gənc idmançılarımız çox böyük qələbələr əldə etmişlər. Bu münasibətlə onları, onların məşqçilərini, bütün idman ictimaiyyətimizi təbrik edirəm. Azərbaycan komanda hesabında 10-cu yerdədir. Deyə bilərəm ki, bu olimpiya oyunlarında 200-dən çox ölkə təmsil olunurdu. Azərbaycan 10-cu yerdədir. Avropa ölkələri arasında 6-cı, müsəlman ölkələri arasında isə 1-ci yerdədir. 12 medal qazanmışıq, onlardan 5-i qızıl medal. Və bu bir də onu göstərir ki, nə qədər bizim gənclərimiz istedadlıdır, güclüdür və vətənə bağlıdır. Və bu yaxınlarda Ümumdünya Şahmat Olimpiyadası da keçirilmişdir. Orada da Azərbaycan idmançıları ən yüksək yerlərə qalxmışlar və deyə bilərəm ki, həm Şahmat Ümumdünya oyunlarında, həm yeniyetmələrin Olimpiya oyunlarında Azərbaycan Ermənistandan qat-qat yüksək pilləyə layiq görülmüşdür. Bunu göstərir ki, həm fiziki cəhətdən, eyni zamanda intellektual cəhətdən biz daha güclüyük, üstünük və bu üstünlük hər yerdə özünü bürüzə verir. İqtisadiyyatda Ermənistan-Azərbaycan iqtisadiyyatları müqayisə edilməzdir. Bizim iqtisadiyyatımız Ermənistan iqtisadiyyatından təxminən 10 dəfə böyükdür. İdmanda həm olimpiya oyunlarında, həm yeniyetmələrin olimpiya oyunlarında, intellektual oyunlarının keçirilməsində hər yerdə biz üstünlüyü əldə etmişik. O cümlədən döyüş meydanında Azərbaycan üstünlüyü
əldə edibdir və təmas xəttində Azərbaycan öz iradəsini diktə edir. Azərbaycan ictimaiyyəti bilir ki, bu ayın əvvəlində Ermənistan təmas xəttində təhribat törətmək istəmişdir. Ancaq Azərbaycan ordusu düşmənə layiqli cavab vermişdir. Onlarla işğalçı məhv edilmişdir və onların təhribatı baş tutmamışdır. Bu təhribatın səbəbləri də aydındır. Çünki bildiyiniz kimi Soçi görüşü ərəfəsində Ermənistan rəhbərliyi çalışırdı ki, özü üçün daha da münasib mövqe əldə etsin və Azərbaycanı qani etməyən hansısa məsələyə razı sala bilsin. Ancaq bu baş tutmadı və əksinə Azərbaycan mövqeyi Soçi'da daha da güclü səsləndi və qəhrəman Azərbaycan əskər və zabitlərin cəsarəti nəticəsində düşmənə sarsıdıcı zərbə vurulmuşdur və hələ ki, o zərbədən onlar özünə gələ bilmirlər. Ermənistanda panika hökm sürür, istiriya hökm sürür və ən yüksək səviyyədə etiraf olunur ki, ölkədən kütləvi şəkildə köç başlamışdır. Daha doğrusu, bu proses çoxdan gedir. Sadəcə olaraq, son təmas xəttindəki hadisələr bunu daha da sürətləndirmişdir. On minlərlə erməni vətəndaşı ölkəni həmişəlik tərk edirlər və son hadisələr bu prosesə yeni təkan vermişdir. Düzdür, Ermənistan rəhbərliyi bunu izah etmək üçün müxtəlif üsullara əl atır. Bu yaxınlarda hətta etiraf edilmişdir ki, bunun əsas səbəbi diasporan deməli, güclü olmasıdır. Eyni zamanda Qarabağ münaqişəsidir. Yəni, artıq Ermənistan rəhbərliyi etiraf edir ki, demoqrafik böhranın əsas səbəbi qorxudur. Ermənistan cəmiyyəti qorxu içindədir. Və əlbəttə, güclənən Azərbaycan və qüdrətli Azərbaycan ordusu, qəhrəman Azərbaycan əskəri onlar üçün daim qorxu mənbəyidir. Və bu qorxunu aradan qaldırmaq üçün sadəcə olaraq Ermənistan beynəlxalq hüquq normalara əməl etməlidir və işğal edilmiş torpaqlardan qeyd-şərtsiz çıxmalıdır. Necə ki, BMT Təhlükəsizlik Şurasının 4 qətnaməsi bunu tələb edir. Əminəm ki, biz öz ərazi bütövlüyümüzü bərpa edəcəyik. Beynəlxalq hüquq normaları bizim mövqeyimizi dəstəkləyir. Dünya miqyasında Azərbaycan nüfus sahibidir və bizimlə hesablaşırlar, məsləhətləşirlər. Bugün bizim beynəlxalq nüfusumuz da yüksək səviyyədədir. İqtisadi cəhətdən biz dəfələrlə Ermənistanı üstələyirik. Hərbi potensial baxımından Azərbaycan ordusu nəinki Ermənistanla müqayisədə dünya miqyasında güclü ordular sırasındadır. Günü-gündən gücümüz artır və bilirsiniz ki, böyük vəsait ayrılır və ayrılacaqdır. O, hərbi xərclər bizim dövlət büdcəmizin əsas xərcləridir və gələcək illərdə bu belə də olacaqdır. Biz xərcləri artıracaq, ordumuzun peşəkarlığı artır, vətənpərvərlik ruhu yüksək səviyyədədir və Azərbaycan cəmiyyəti bir amal uğrunda birləşibdir. Azərbaycanın inkişafı, müasir dövlət quruculuğu prosesi və işğal edilmiş ərazilərimizin qaytarılması məsələləridir. Və bu işdə əlbəttə ki, gənclərin xüsusi rolu vardır. Mən şadam ki, bizim gənclərimiz vətənpərvərdirlər və milli ruhda böyüyürlər, tərbiyə alırlar. Bu çox önəmlidir və gənclərlə mənim çox saylı görüşlərim əsnasında bu məsələlərə mən xüsusi diqqət yetirirəm. Bizim gənclərimiz bilikli, savadlı olmalıdırlar. Çünki müasir dünyada bilik, savad demək olar ki, hər şeyi həll edir. İnkişaf etmiş ölkələrin təcrübəsinə nəzər salsaq, görərik ki, o uğurların təməlində intellektual potensial dayanır, texnoloji tərəqqi dayanır, elmin inkişafı dayanır
və təhsilin səviyyəsi dayanır. Və gələcəkdə bu faktorlar daha da böyük rol oynayacaq. Çünki istər iqtisadi sahədə, sənaye istehsalının inkişafında, hər bir sahədə bugün müasir texnologiyalar hər şeyi həll edir. Ona görə bizim gənclərimiz yaxşı oxumalıdır, bilik sahibi olmalıdır, gənclər peşəkar olmalıdırlar. Çünki bugün Azərbaycanda bütün imkanlar var, iqtisadiyyat inkişaf edir, yeni iş yerləri açılır, yeni sənaye müəssisələri, xidmət sahələri açılır ki, peşəkar kadrlara böyük ehtiyac var. Və mən çox istəyirəm ki, əsas bizim aparıcı sahələrimizin inkişafında Azərbaycan gəncləri öz rolunu oynasınlar və belə göstərişlər verilmişdir. Ona görə bilik, savad əlbəttə ki, hər bir gənc üçün prioritet olmalıdır. Ölkə üçün, gələcəyimiz üçün və hər bir insan üçün. Çünki əgər sənin biliyin, savadın varsa, sən gələcəkdə özün üçün layiqli yer tapa bilərsən, yaxşı işlə təmin olunarsan, yaxşı maaş alarsan və beləliklə həm özün üçün, həm ölkə üçün daha da böyük fayda verə bilərsən. Gənclər əlbəttə ki, fiziki cəhətdən sağlam olmalıdır və əlbəttə ki, burada həm idmanın inkişafı, olimpiya komplekslərinin tikintisi, eyni zamanda hər bir insan gənc yaşlarından öz sağlamlığına fikir verməlidir. Bugün indi ölkəmizin bütün yerlərində müasir diaqnostika mərkəzləri fəaliyyət göstərir, xəstəxanalar. Hər bir insan gərək ildə bir dəfə müayinədən keçsin və yəqin ki, sizin də xəbəriniz var ki, son vaxtlar Azərbaycanda kütləvi şəkildə dispanserizasiya aparılmışdır. 100 minlərlə insan pulsuz müayinədən keçmişdir və bu müayinələr nəticəsində əlbəttə ki, xəstəliklər də aşkarlanmışdır və onların müalicəsi də təmin edilmişdir. Yəni, fiziki sağlamlıq, bilik savad, əlbəttə ki, mənəvi sağlamlıq, bizim gözəl ənənələrimiz var, milli dəyərlərimiz var, biz onları qoruyuruq və siz gənclər onları yaşatmalısınız. Bu, böyük bir mirasdır, böyük mədəni irsdir, bizim zənginliyimizdir, bizim musiqimiz, xalçaçılıq sənətimiz, incə sənətimiz, ədəbiyyat, ana dili, bütün bunlar ən böyük bizim sərvətlərimizdir və biz bu sərvətləri qorumuşuq. Bütün dövrlərdə, Çar Rusiyası dövründə, Sovet İttifaqı dövründə biz qorumuşuq. Ona görə bir xalq kimi biz bugün inkişaf edirik və dünyaya özümüzü təqdim etmişik. Və əlbəttə ki, müstəqillik dövründə daha da biz bu dəyərləri qorumalıyıq. Dövlət siyasəti var və mən prezident kimi bu məsələlərə xüsusi diqqət göstərirəm. Bütün dövlət qurumları, eyni zamanda ictimai təşkilatlar bu işlərlə məşğul olurlar. Ancaq burada ardıcıllıq təmin edilməlidir. Və bu ardıcıllığı siz təmin edəcəksiniz, gənclər. Ona görə gənclər milli ruhda tərbiyə almalıdırlar. Bunu məktəbdə də biz təşkil etməliyik. Ailələrdə bizim milli ənənələrimiz var. Biz onları qiymətləndiririk, onlar bizim üçün həyatımızın əsasıdır. Azərbaycan dəyərləridir, bizim üçün əsas dəyərlər. Əlbəttə ki, ümumbəşəri dəyərləri biz bölüşürük və Azərbaycan dəyərləri ümumbəşəri dəyərlərin tərkib hissəsidir. Ancaq bizim xalqımızın özünə xas olan dəyərlər var, biz onları qoruyuruq, qorumalıyıq. Əlbəttə ki, gənclər vətənə bağlı olmalıdırlar. Xüsusilə nəzərə alsaq ki, bugün Azərbaycan o qədər sürətlə inkişaf edir ki, hər bir vətəni sevən insan qürur hissi ilə deyir ki, mən Azərbaycan vətəndaşıyam. Ümumiyyətcə, hər bir insan öz vətənini sevməlidir. Ancaq daha inkişaf etmiş ölkələrdə bu təbii ki, daha da yüksək səviyyədə özünü bürüzə verir. Və vətənpərvərlik, bilik, savad, fiziki hazırlıq, öz keçmişinə bağlılıq, milli ruhda tərbiyə alınması hesab edirəm ki, bizim üçün
əsas faktorlar olmalıdır. Hər halda dövlət siyasətimiz bu istiqamətdə aparılır. Biz islahatları dərinləşdiririk. Azərbaycanda azad cəmiyyət formalaşıbdır. Bütün demokratik təsisatlar var və onlar uğurla fəaliyyət göstərir. Bütün azadlıqlar var. Söz azadlığı, vicdan azadlığı, mətbuat azadlığı, internet azadlığı, heç bir senzuru yoxdur. Siz gənclər bunu yaxşı bilirsiniz. Facebook, Twitter, internet, indi 1 milyondan artıq Azərbaycan vətəndaşı Facebook-da deməli özünü göstərir və yaxud da ki, hansısa məlumat əldə edir. Və heç də hər bir ölkədə belə deyil. Senzuralar var, məhdudiyyətlər var, bəzi indi digər tədbirlər görülür. Bizdə isə bu sərbəst azaddır, çünki Azərbaycan cəmiyyəti azad cəmiyyətdir və bu bizim böyük nailiyyətimizdir. Ona görə siyasi islahatlar, eyni zamanda iqtisadi islahatların dərinləşməsi nəticəsində son 10 ildə 1 milyondan artıq yeni iş yerləri açılmışdır və bu proses davam edir və davam etməlidir. Çünki bizim əhalimiz artır. Ermənistandan fərqli olaraq bizdə demoqrafik vəziyyət çox müsbətdir. Hər il orta hesabla 170-180 min körpə dünyaya gəlir və beləliklə iş yerlərinin açılması prosesi daimi proses olmalıdır. Çünki bizim artan əhali həm böyük, əlbəttə ki, bizim üçün güc mənbəyidir, əhali artır və artmalıdır. Eyni zamanda bu hökuməti də əlbəttə ki, düşündürür, çünki iş yerlərinin, yeni müəssisələrin açılması gərək elə sürətlə getsin ki, işsizlik aşağı səviyyədə olsun. Hal-hazırda bu 5% səviyyəsindədir, orta hesabla, bəzi bölgələrdə daha da yüksəkdir işsizlik və biz bunu bilirik, bu məsələlər üzərində işləyirik. Yəni, bütün sahələr üzrə islahatlar aparılır və aparılacaqdır və bizim ölkəmizin uğurlu inkişafı təmin ediləcəkdir. Ancaq bütün bu işlərin əsasında, təməlində bizim milli dəyərlərimiz dayanır. Bugün müəyyən təhlükələr var. Nəinki bizim üçün, bütün ölkələr üçün. Qloballaşma, digər yəni, proseslər gedir. İndi qloballaşma adı altında bəzi xarici dairələr öz iradəsini tətbiq etmək istəyirlər. Xüsusilə gənclər arasında işlər aparılır, vəsait ayrılır. Müxtəlif fondlar vasitəsilə güya ki, hansısa layihələrin icrası üçün əslində gəncləri öz dövlətinə qarşı çevirmək üçün, istiqamətləndirmək üçün işlər aparılır. Biz bunları bilirik. Bugün Azərbaycanın uğurlu inkişafını heç də hər kəs qəbul etmir. Ölkə daxilində də milli satqınlar var ki, onlar xarici anti-Azərbaycan dairələrinə öz vicdanını satıblar və xarici dairələr var ki, çalışırlar ki, Azərbaycanda sabitlik pozulsun, inkişaf dayansın, Azərbaycan asılı vəziyyətə düşsün. Biz bunu bilirik, mən prezident kimi gündəlik fəaliyyətimdə bu qüvvələrə qarşı açıq mübarizə aparıram. Ona görə də Azərbaycana qarşı kampaniyalar aparılır, qara yaxma, böhtan, mediada kampaniyalar. Bunun səbəbi birdir ki, biz müstəqilimizi qoruyuruq. Azərbaycan xalqının haqlı tələbini, müstəqil olmaq arzusunu qoruyuruq, qoruyacaq. Siz də gələcəkdə Azərbaycanı idarə edəcək insanlar da bax, bu yolla getməlisiniz. Çünki indi heç kəs üçün sirr deyil ki, müxtəlif fondlar vasitəsilə, müxtəlif ölkələrdə kütləvi ixtişaşların yaradılması üçün, qarşı durmanın yaradılması üçün əməli praktiki addımlar atılır. Və əgər 10 il bundan əvvəl bu daha da məhfi formada aparılırdısa, hal-hazırda artıq bütün maskalar yırtılıbdır. Heç gizlətmirlər. Məqsəd də odur ki, təbii resurslarla zəngin olan, böyük potensiala malik olan, coğrafi yerləşməyə malik olan ölkələr təsir altına düşsün və başqasının diktəsi ilə
hərəkət etsin, oturub dursun. Bu isə o ölkələri məhvə aparır. Və biz yaxın tarixdən bunu bilirik. Bizim qonşuluğumuzda baş vermiş hadisələr də bizim gözümüzün qabağındadır. Nələrə gətirib çıxarır. Bilin ki, Azərbaycan üçün də oxşar ssenariyalar yazılmışdır. Sadəcə olaraq bizim iqtidarımızın dəmir iradəsi imkan vermədi ki, bu ssenariyalar burada həyata keçirilsin. Və heç vaxt imkan verməyəcəyik. Ona görə siz gənclər bunu yaxşı bilməlisiniz. Və bizim gənclərimiz xarici dairələrin təsiri altına düşməməlidir. Xarici qüvvələr bizdən artıqmı Azərbaycanın inkişafını istəyirlər? Əlbəttə ki, yox. Onların maraqları başqadır. Və biz bilirik bunun səbəbi nədir. Və onlar da bilirlər ki, bizimlə bu keçməyəcək. Və sizinlə bu keçməməlidir. Ona görə siz də bax, bu məsələləri daim diqqət mərkəzində saxlamalısınız. Bizə xaricdən heç bir yardım, kömək lazım deyil. Lazım olanda onsuz da heç kim bizə kömək etməyib. Azərbaycan ağır vəziyyətdə olanda kim gəlib bizə kömək eləyib? Heç kim. Mən yadımdadır, vaxt var idi ki, biz beynəlxalq qurumlardan kredit ala bilmirdik. Verirdilər kredit. Amma indi biz özümüz başqa ölkələrə kredit veririk. Yəni, bizim iqtisadi inkişafımız sırf Azərbaycan dövlətinin, hökumətinin uğurudur və aparılan siyasətin nəticəsidir. Ona görə bizə yardım etmək üçün biz heç kimə müraciət etməmişik və buna ehtiyac yoxdur. Amma yardım adı altında Azərbaycana milyonlarla dollar hər il pul ötürülür və o pul gedir müxalifət qurumlarının cibinə. Düzdür, bizim müxalifət o qədər pula meyillidir ki, o ayrılan qrantların 70-80%-ni öz cibinə qoyur. Ona görə o pullar da o pulları göndərənlərin iradəsi ilə xərclənmir. Ancaq fakt odur, biz bunu bilirik, burada heç nə gizlətmək mümkün deyil. Bütün bank hesablarında nə qədər gəlir, kimə gəlir, o pul sonra hara gedir və o verilən vəsait, bilin ki, ölkəmizin maraqlarının əleyhinə işləyən vəsaitdir. Onsuz da la bu miqdarı da 10 dəfə artırsalar, onsuz da bunun xeyri olmayacaq. Çünki Azərbaycanda sabitliyin, inkişafın təminatçısı Azərbaycan xalqıdır və görülən işlərdir. Abadlaşan şəhərlər və inkişafda olan ölkəmizdir. Ona görə Azərbaycanda sabitliyi pozmaq cəhdləri hesab edirəm ki, artıq tamamilə o cəhdləri edənlər də başa düşürlər ki, yersizdir. Ancaq biz bunu bilməliyik və siz bunu bilməlisiniz. Ona görə biz ancaq gələcəkdə də öz gücümüzə güvənəcəyik. Azərbaycan xalqının iradəsi mənim üçün əsasdır prezident kimi. Siz gənclər peşəkar, bilikli, sağlam, həm fiziki, həm mənəvi cəhətdən sağlam olmalısınız və elə etməlisiniz ki, daim Azərbaycan inkişaf etsin və daim Azərbaycan müstəqil ölkə kimi öz sözünü desin. Formal olaraq yox, real. Çünki dünyada 200-dən çox müstəqil ölkə var. O ölkələrin hamısı müstəqil deyil. Elə götürək Ermənistanı, o ölkə müstəqil ölkə demək mümkün deyil. Bu bir koloniyadır, müstəmləkədir və qul psixologiyası ilə yaşayan Ermənistan iqtidarı o ölkəni tamamilə artıq asılı vəziyyətə salıbdır. Və inanmıram ki, erməni xalqının arzuladığı müstəqillik bugün onları təmin edir. Hər bir xalq istəyir ki, müstəqil olsun, öz sözünü desin, heç kimdən asılı olmasın. İnsanlar kimi, ölkələr də insanlar kimi. İnsan üçün azadlıq ən böyük dəyərlərdən biridir. Hər kəs azad dünyaya gəlir və azad olmaq istəyir. Təbii ki, qanun çərçivəsində.
Ona görə real müstəqilliyi əbədi dönməz etmək üçün sizdən çox şey asılıdır. Mən deyə bilərəm ki, Azərbaycan gəncləri öz vətəninə bağlıdırlar. Onlar ölkəmizin inkişafına böyük töhfə verirlər. Mən sadəcə olaraq istəyirəm ki, bu məsələ ilə bağlı öz sözümü deyim, sizə öz məsləhətlərimi verim və siz də bunu rəhbər tutaraq gələcəkdə öz fəaliyyətinizi uğurla davam etdirəsiniz. Bir daha sizi salamlayıram və bu gözəl mərkəzin açılışı münasibəti ilə təbrik edirəm. Gənclər adından danışan Aytən Mirzəyeva Azərbaycan gəncliyinin hər tərəfli inkişafına göstərdiyi qayğıya görə dövlət başçısına minnətdarlığını bildirdi. Möhtərəm cənab prezident, sizə rayonumuzun ictimaiyyəti gənclər adından salamlayıram. Xoş gəlmisiniz. Sizin rəhbərliyinizlə Doğma Azərbaycanımız son 10 ildə böyük inkişaf yolu keçmişdir. Bugün gənclərimizin hər tərəfli inkişafı üçün hər cür şərait yaradılmışdır. Bölgələrimizdə açılan Heydər Əliyev mərkəzləri, Olimp İdman kompleksləri, gənclər mərkəzləri, yeni məktəblər, klublar, kitabxanalar bugün biz gənclərin istifadəsindədir. Dünyanın heç bir ölkəsində gənclərə bu qədər diqqət və qayğı göstərilmir. Bugün Beyləqan gənclər üçün də əlamətdar bir gündür. İstifadəmizə gözəl gənclər mərkəzi verilmişdir. Bu, sizin tapşırığınızla inşa edilən bu mərkəz biz gənclərin fəaliyyətini artıracaq, asudə vaxtlarımızın səmərəli təşkili üçün bizə yardımcı olacaqdır. Bunun üçün sizə dərin minnətdarlığımızı bildiririk. Möhtərəm cənab prezident, siz gənclərə vətəni sevməyi, ona sədaqətli olmağı öyrədirsiniz. Bugün regionlarımıza gəzintilər təşkil edilir. Azərbaycanın Tanyaq diviz altında təşkil edilən bu gəzintilərdə gənclərimiz ölkəmizin mədəniyyətini, tarixini, müstəqillik illərində əldə edilmiş nailiyyətlərimizi dərindən öyrənirlər. Bu məqsədlə təşkil edilən gəzintilərdə Beyləqan rayonunun şagirdləri də iştirak etmişdir. Belə ki, onlar Şəki şəhəri, Qəbələ və İsmail rayonlarında olmuşlar. Bugün müasir Azərbaycanımızın Heydər Əliyev mərkəzi, Alov qüllələri, Bayraq meydanı kimi rəmzləri vardır. Son günlərdə açılışını etdiyiniz Xalça Muzeyi də unikal memarlıq nümunəsidir. Bu, Azərbaycanımızın gücünü, qüdrətini bir daha sübut edir. Biz bugünkü Azərbaycanımıza fəxr edir və qürur duyuruq. Ölkəmiz üçün gördüyünüz işlərdə sizə yaxından köməklik göstərən Mehriban xanım Əliyevanın fədakar əməyini xüsusilə qeyd etmək istəyirəm. Məhz onun əməyinin sayəsidir ki, bugün dünya musiqi xəzinəsinin incisi hesab edilən Azərbaycan muğamı bütün dünyaya tanınmışdır. Bütün Beyləqanlar adından fürsətdən istifadə edib Mehriban xanım Əliyevanı ad günü münasibətilə təbrik edir, ona uzun ömür can sağlığı, işlərində yeni-yeni uğurlar arzulayıram. Möhtərəm cənab prezident, bugün vətənini, xalqını, millətini sevən, onun şərəfini uca tutan və onunla fəxr edən Azərbaycan nəsli yetişir. Azərbaycan gəncləri fəxr edir ki, sizin kimi prezidenti var. Əminliklə deyə bilərəm ki, bugünün gəncləri sizinlə həmfikir, məsləkdaş və silahdaşdırlar. Bir daha təşəkkür və minnətdarlığımı bildirirəm. Diqqətinizə görə sağ olun. Sağ olun. Rayon sakini Əziz Əkbərov ölkənin bütün regionları kimi Beyləqanın inkişafına göstərdiyi diqqətə görə dövlət başçısına həm yerlərinin minnətdarlığını çatdırdı. Möhtərəm cənab prezident, məndən öncə çıxış edən gənc balamız sizin gənclər üçün gördüyünüz işlərdən, yaratdığınız şəraitdən söhbət açdı. Doğrudan da ölkəmizdə olduğu kimi Beyləqanda da gənclərin tərbiyəsi üçün xüsusi işlər görülür, onlara xüsusi qayğı göstərilir. Siz bu bütün bu qayğılara görə cənab prezident, sizə rayon ictimaiyyəti adından uğurlar arzulayıram, sizə yeni-yeni müvəffəqiyyətlər arzulayıram. Qeyd edim ki, Respublikamızın bütün sahələrində sizin diqqət və qayğınız göz qabağındadır. Hər bir vətəndaşın problemi sizin probleminiz kimi daimi diqqət mərkəzindədir. Bütün bunlar sizin gündəlik gördüyünüz işlərdə öz əksini tapır. Son 10 ildə Beyləqanımız sürətlə inkişaf edir. Şəhərimiz gündən-günə gözəlləşir. Yeniləşir, abadlaşır. Şəhərdə parklar, xiyabanlar tikilmiş, yaradılmış, mərkəzlər yaradılmış, tibb məntəqələri, məktəblər, uşaq bağçaları tikilmiş, istifadə verilmiş yollar salınmışdır. Şəhər əhalisinin problemləri həll olunur. Bu yaxınlarda rayon əhalisinin uzun müddətdən bəri əziyyət çəkdiyi susuzluq problemi həll olunacaq. Su kanalizasiya sistemi tikilib istifadəyə veriləcəkdir.
əhalinin böyük bir qismi artıq işlə təmin olunur. Sizin tapşırığınızla yaradılmış taxılçılıq təsərrüfatının böyük bir hissəsi Beyləqanda yerləşir. Rayonumuzun bütün əhalisi bu təsərrüfatdan sinə dolusu danışır. Burada bir qrup əhali işlə təmin olunmuşdur. Və yaradılmış bütün bu şərait Beyləqan əhalisinin həyat şəraitinin yaxşılaşmasına xidmət edir. Bütün bunlara görə sizə öz minnətdarlığımızı bildiririk. Möhtərəm cənab prezident, illər, qərinələr, əsrlər ötəcək. Sizin vətənimiz üçün, xalqımız üçün, Azərbaycan üçün göstərdiyiniz böyük fədakarlıq Azərbaycan tarixinə qızıl hərflərlə yazılacaqdır. Səmimi qəlbdən deyirəm ki, Azərbaycan öz tarixinin heç bir dövründə bu qədər güclü inkişafa nail olmamışdır. Həqiqətən bu möcüzədir. Müasir Azərbaycan müstəqil siyasətə, güclü ordu və iqtisadiyyata malik, yüksək potensiala malik bir insanlar dövlətidir. Mən sizə, sizinlə birgə fəaliyyət göstərən Azərbaycan xalqının əzizi Mehriban xanıma və sizin ailə üzvlərinizə möhkəm can sağlığı arzulayıram. Eyni zamanda Azərbaycanın çiçəklənməsi naminə sizə uğurlar arzulayıram. Qoy Tanrı sizə yar olsun. Sağ olun. Sağ olun, Beyləqan rayonunda mən artıq üçüncü dəfədir ki, səfərdəyəm. Əvvəlki səfərlərdə də açılışlar olubdur. Bu dəfə də şahmat məktəbi, gənclər mərkəzi, stadion, indi Olimpiya İdman mərkəzi tikilməsi ilə bağlı artıq qərar verilmişdir. Əvvəlki dövrdə xəstəxananın əsaslı təmirini biz qeyd eləmişik. Digər obyektlərin və əlbəttə ki, burada sosial infrastrukturunun yaradılması vacib məsələdir. Məktəblər tikilir, uşaq bağçaları, idman, səhiyyə ocaqları və əlbəttə ki, iqtisadi potensialı da çox böyükdür Beyləqan rayonunun və siz də qeyd etdiyiniz kimi bizim birinci pilot taxılçılıq layihəmiz məhz Beyləqan rayonunda həyata keçirilir. Bu çox uğurlu bir təcrübədir. Artıq bu layihəni biz başqa rayonlara da artıq keçirdirik. Orada da tətbiq olunacaqdır. Amma birinci, bir neçə min hektar torpaq məhz Beyləqanda pilot layihəsi kimi icra edilmişdir. Və biz əyni şəkildə görürük ki, bu layihələrin icrası nəticəsində taxılda məhsuldarlıq orta hesabla haradasa iki dəfə artmışdır. Yəni 50 sentdir, bəlkə də daha da çox. Ölkə üzrə bu rəqəm haradasa 25, 26, 27 indi ilə bağlı olan bir məsələdir. Ona görə iş yerlərinin yaradılması və gələcəkdə bu iri fermer təsərrüfatlarının yaradılması prosesi gedəcək. Beyləqan əlbəttə ki, iqtisadiyyatı daha çox kənd təsərrüfatına bağlıdır. Burada böyük imkanlar var. Eyni zamanda həyata keçirilən kanalizasiya və içməli su layihəsi bu da böyük sosial layihədir. Çünki insanlar təmiz Dünya Səhiyyə Təşkilatının standartlarına uyğun olan içməli su ilə təmin olunacaqlar. Tarixdə ilk dəfə. Kənd yolları tikilir. Birinci layihə artıq icra edilmişdir. İndi ikinci böyük layihə icra edilir. Bu layihələrin icrası nəticəsində minlərlə, bəlkə də 10 minlərlə bizim vətəndaş yeni kənd yolları ilə təmin ediləcək. Onlarla kəndlər birləşir və bu proses əlbəttə ki, davam etdiriləcəkdir. Qazlaşma prosesi gedir. Beyləqan rayonunda qazlaşma 100% olmalıdır və biz buna əlbəttə ki, nail olmalıyıq. Hesab edirəm ki, 2016-cı ilin sonuna qədər Beyləqan rayonunun qazsız bir kəndi də olmamalıdır. Hal-hazırda mənə verilən məlumata görə ümumi qazlaşma haradasa 40% səviyyəsindədir. Biz bunu 100% çatdıracaq. Hər bir evdə qaz olacaq. Şəhərdə və ətraf kəndlərdə içməli su kanalizasiya layihəsi icra edilir. Sosial infrastrukturun yaradılması prosesi davam etdiriləcək. Hələ ki, təmirsiz məktəblər var, uşaq bağçaları, digər sosial obyektlər. Yollar çəkilir. Bugün mən iki yol layihəsini səhər açdım. Biri Şirvan şəhərində bir körpünün açılışı, digəri isə Saatlıda Bəhrəmtəpəyə qədər artıq yol çəkilibdir. Bunun davamı
olacak. Beyləqana kadar, orada mesafe o kadar da büyük değil ve Horadiz'a kadar. Biz yolları dünya səviyyəsində tikirik, təmir edirik ve bugün həm məktəb tikintisində, həm xəstəxanaların tikintisində artık biz Azərbaycan standartlarından da danışa bilərik. Çünkü bizde tətbiq olunan standartlar, keyfiyyət, avadanlıq artık dünyanın en yüksek səviyyəsindədir. Biz öz standartlarımızı tətbiq edirik. Azərbaycan xalqı yaxşı yaşamağa layiqdir və yaxşı yaşamalıdır. Və iqtisadi cəhətdən, sosial cəhətdən təmin olunmalıdır. Çətin vəziyyətdə olanlar üçün sosial proqramlar icra edilir. Kasıb ailələri dövlət tərəfindən müavinət alır. Biz iş yerləri yaradırıq ki, insanlar işlə təmin olunsunlar. Yoxsulluq azalır, yoxsul olmasın və imkanlar olsun. Və imkanlar var. İnvestisiyalar qoyulacaq, infrastrukturaya qoyulan investisiyalar artıq Beyləqan rayonunda da canlanmaya gətirib çıxarmışdır. Pilot fermer təsərrüfatlarının yaradılması artıq həyata keçirilib, davam olacaq bu proses və siz də burada yaşayanlar da baxın ki, əlavə biz nə etməliyik. Çünki regionların sosial-iqtisadi inkişafı 3-cü dövlət proqramı artıq icra edilir və 2018-ci ildə başa çatacaq. Bu proqramın icrası nəticəsində əsas məsələlər nəzərdə tutulubdur ki, həll olunsun. Ondan sonraki dövrədə biz hazırlaşmalıyıq ki, bu daimi inkişaf prosesi olsun. Ölkə üzrə hər bir rayonda və hər bir kənddə. Və əminəm ki, biz buna nail olacağıq. Sizi bir daha təbrik edirəm, salamlayıram. Sizə yeni uğurlar arzulayıram. Sağ olun.